Lənkəran Dövlət Xəstəxanasındayam. Bax, uşağın ayağı sınıb. 1 saat 10 dəqiqədir buradayıq. Bir dənə həkim tapa bilmirik ki, gəlsin bir sarğı, bir müalicə eləsin. Pencindən çıxartmışıq anda. Yoxdur, hələ bir həkim tapa bilmirik. Baxın, heç kəs yoxdur, heç kəs. Bir həkim tapa bilmirik. Heç kəs yoxdur, baxın. Heç kəs yoxdur. Saat 9-da işləyir. Hələ ki, heç kəs yoxdur burada. Heç bir həkim tapa bilmirik. Bir dənə polis var, axıran, qalıb orada. Ancaq bizi, baxın. Ancaq bizi. Heç kəs yoxdur. Bir dənə mestestra var, deyir, mən bacarıram, deyir, mən eləyə bilərəm. Eləyim sizin, deyir. Baxın. Baxın. Qaçır, gizlənir, görürsünüz? Heç kəs yoxdur, heç kəs. Bilmirik hara gedək.